Hürmetli vatandaşım, nöbet kliksimizin 3.sini başlayımız. 5 burcak bina agahlandırış verip, her bir parkut evetip, cungu yasağın aralla ve hadı taşlarını çarlayımız deyip görsetti. Mavzulu haber, 5. ayın 23. günü Amerika Avaz Radyosu'nun Xtay Tel programımızı da ilan kılındı. Haber bundan başlandı. Washington, Amerika Qoşmuş Ştatları Dövlət Müdafiə Ministerliyi həftənin 4-cü günü, yəni 21-ci günü agahlandırış verib, Amerika Qoşmuş Ştatları Cənubi Cungu dənizini cungulukla yasığan aral və xada taşlağa 12 dəniz milli işçi keçə hər bir parxot əvətib, çarlaş elib verib. Cungunun dəniz yüzüki iqilik hüquq cəkarlaş meydanıqa tədricə İnkas qaytırışı mümkün deyip görsetti. Cungu alımları mündaq görsetti. Amerikanın mündaq kılıç Cənubi Dənizinin vəziyyətini ciddiləşdirib idi. Vəziyyət xata hüküm qılğanlıqdır. Beş burcaklık bina bayanatçısı Mayer Warren əpəndi həftənin 4-cü günü mətbuatqı mündaq görsetti. Yumşu xadı taşdırığı hərbi parxot əvətdiş, bəlkəm Amerika armiyası qollunadığan kilər qıtımlıq hərkətdir. Cungu Taşqı İşlər Ministerliğinin bayanatçısı Xunli 5-ci 23-cü günü mündaq görsətdi. Amerika hərbi ayırplanlarının pəs uçub, razvit qiliş hərkəti Cungunun dəniz araları və xadı taşdırının bir xətərləri ki, bir xətərlikə yoşurun təhdid peyda qıldı. Onaylı xata hüküm qılışlı kəltürüb çıxırıb, dəniz təvəliqi hava boşluğundan başqa. Vəqə kəltürüb çıxırıb, tolumu məsuliyyətsizlik, intayın xətərlik əhvalıqa yol qoyqallıq buludu. Bu eş burayının tençliği və muqumluqa paydı səs. Cungu Taşqı İşlər Ministerliyi İnstitutunun mütəxəssisi Suha mündaq hesabladı. Amerika hərbi ayırplanlarından pəs uçub, Cungunun araları və xadı taşlarını razvut qalışı Cənubi Cungu dənizinin vəziyyətini ciddiləşdirib etdi. Suha əpəndi Amerika Avaz Radyosu mündaq görsətdi. Amerika yeraltıki dövlət bu yerdeki talaş tartışının içi de əmməz. Lekin bu talaş tartışı bir vasıta ardışıp geldi, katnışıp geldi. Bunda kılıç kanunsuzluk ve muvafıksızlıktır. Cənubi Dəniz ətrafıdaki devletle ara ziddiyet peyda kılgallıktır. Örmətlik Soğal Əpendi, biz bir iki eğiz gəp kılaylı. Amerika yeraltıki devlet emez. Amerika dünyanın işleri yüzünün ahlakı boyunca en yakın turadığan devlettir. Her yılı müşidimiz yüzünden ütüp gelidiğin soda parkıdır. Sodasının 5 trilyonluk sodasının 20 din köprüki Japonya ve Amerika Qoşmuş Ştatlarının sodasıdır. Cungu deniz sahilinden 12 deniz mili emez. 1000 kilometr yiraklıkta gelip aral ve xada taşlarını yasavatsız əpendi. Hərbi bazı kuruvatsız əpendi. Bunun için Kongo boğazıdan ötüb, Gərbi Tinç Okyanda hərbi meşk elib bardınız əpendi. Yani bunun için Suhav əpendi. Biz fakat şunçilikli bilimiz. Bilginimiz boyunca bir işgü cümle sözler koyduk. Suha efendi, növbeti cüngunun Cənubi Dənizde kinay meçilik kılıvat kallığını herkes yoşurup kalılmayısız. Suha efendi, dünyaya aşkarı boldu. Cüngunun kılmışı dünyaya aşkarı boldu. Bugün Amerika Qoşmuş Ştatları hükümeti cüngunun kinay meçilik kılışıga inkas kaytırdı.